Şəkidə Vito markalı sənişin daşıyan mikroavtobus qəzaya uğrayıb. Hadisə bugün səhər saatlarında Şəki-Qax avtomobil yolunun Şəkinin Biləcik kənd ərazisindən keçən hissəsində qeydə alınıb. Qax istiqamətində hərəkətdə olan Vito markalı sənişin daşıyan mikroavtobus yolla hərəkət edən üç baş camışı vurub. Qəzadan sonra mikroavtobus yoldan çıxaraq ağaca dəyib. Hadisə nəticəsində avtomobildə olanlar ciddi xəsarət almayıb. Üç baş camış isə tələf olub. Faktla bağlı araşdırma aparılır. Gecə saat 10-11 radələrində, yəni Bakıdan rayona gedərkən səlim heyvanları bıraxıblar yolun ortasına. Maşın qəza elibdi, az qala aşırmış maşın. İndi heyvanların sahibini tapa bilmirik. Kəkiyik, kəndin malı da var. Kimsə ki malım yoxdur, yalan söhbət. Malı da var, qarası da var. Amma bu yoldan biz də keçə bilmirik, qardaş. Maşınlar nə qədər o həddən artıq çox sürətlə gedirlər. Bu maşının sürətini gəlib ölçsünlər, görək bu maşın o əgər əsas sürətlə gəlsə heç kim vurmazdı bu. Düz yoxsa yox. 3 dənə camışı 10 metr, 20 metr o yana tullayıbdı. Gəlib özü ora giribdi. Yəni maşın qabağıma maldır, qaçıb gəlib çıxır. Lap yanğında niyə güdmürlər? Güdməlidir. Şoferdə yavaş sürməlidir. Bu kəndin içidir. Uşaqdır, böyükdür. Neçə dəfələrlə bu hadisələr olubdu.